Ella Tokoragi, Bakir Teşebbüs Grubu'nun idare heyetinin üzvü. Söz sizindir, madam. Thank you, Mr. Chair. Madam sözdən başlamışıq, onda New York'da keçirilən BMT Baş Assambleyasının iclasında sözün hansı təşkilatın nümayəndəsinə verildiyinə diqqət edək. Sözümüz, söhbətimiz cəmi bir neçə ay əvvəl müstəmləkəçilik və yeni müstəmləkəçilik təcrübələrinə qarşı mübarizə məqsədi ilə yaradılmış Bakı Təşəbbüs Qrupundan gedir. Qrupu təmsil edən şəxs isə Fransız Polineziyasının rəsmisidir. Nə hikmətdirsə, müstəmləkəçilikdən də söz düşmüşkən, Fransa sözü hardansa dərhal özünü göstərdi. Since May 17, 2013... Fransa 1966-1974-cü illərdə 200-ə yaxın nüvə sınağının vurduğu zərərin maddi, ekoloji və sosial baxımdan kompensasiyası prosesinə hələ də başlamayıb. Fransanın bu mövqeyi onun müstəmləkəçilik siyasətini davam etdirdiyini göstərir. Üstəlik, dekolonizasiyaya dair qərar qəbul olunmasına baxmayaraq, Fransa hakimiyyətinin buna hörmət etməməsinin sübutudur. Bu fikirlər BMT Baş Assambleyası kimi mötəbər bir təşkilatda səslənir. Halbuki yaxın keçmişə kimi müstəmləkəçilikdən əziyyət çəkən bu ölkələr söz və fikir azadlığını müdafiə edənlərin dünyasında öz hüquqlarını müdafiə etməyə meydan tapırdılar. Azərbaycanın qoşulmama hərəkatına sədrliyi dövründə yaradılmış Bakı Təşəbbüs Qrupu onlar üçün yeni siyasi platforma oldu. Özü də sözlərini dünyaya çatdıra biləcəkləri bir meydana çıxmağa vəsilə olan platforma. Macron prezident seçilməmişdən əvvəl seçki kampaniyası zamanı kolonializmin insanlıq əleyhinə cinayət olduğunu təsdiqləmişdi. Lakin o prezident seçiləndən sonra bunu unutdu. Hətta Fransa administrasiyası represiyalara başladı. Hökumət beynəlxalq hüququ bəhanə edərək bizim təbii sərvətlərimizi talan edir. Söz alanlar arasında Fransanın dəniz aşırı bölgələri, Yeni Kaledoniya, Fransız Qviyanası, Martinik və Qvadelupa da var. Lakin bu, Fransa müstəmləkəçiliyindən əziyyət çəkən ölkələrin hamısı deyil. Çünki bu ölkənin koloniya siyasəti qədim dövrlərə, 16-17-ci əsrə dayanıb. Elə Fransaya qarşı sözünü deyənlərin də inqilabları o dövrlərdən başlayıb. Məsələn, Fransa koloniyası olan Haiti-də qaradərli qulları 1791-ci ildə başlayan müqavimət hərəkatı, dünyada qələbə əldə etmiş tək qul inqilabı. Sözümüzü çox uzatmadan daha bir neçə foto təqdim edirik. Fransanın Madagaskarı işğal etməsi, 1895-ci il. Fransız əskərlər Əlcəzairdə, 20-ci əsrin əvvəli. Fransa ordusu Mərakeşdə, 1912-ci il. Fransa gəmiləri Beyrutda, 1919-cu il. Fransa əskərləri Suriyada, 20-ci əsrin ilk yarısı. Sözümü New York'dan başlayıb Suriyaya bağlaya biləcəyim bir ifadə ilə yekunlaşdırıram. Ağlınıza müstəmləkəçilik gəldi, elədir? Elə düz gəldi. Amma yanına bir Fransa da qoşun. Bu iki sözü bir-birindən ayrı görəcəyiniz dövrə qədər. Nigar Etibar, ASTV Xəbər.